Esselamu aleykum, değerli kardeşlerim, değerli bacılarım. Uca Allah Teala günümüzü xeyli bərəkətli eləsin. Uca Allah Teala dualarımızı qəbul eləsin. Allah Teala bizleri sevdiği bəndlərinə eləsin. Allah Teala dünyada da ahirətdə bizlərə salamatçılıq bəxş eləsin. Gözəl bir hikmət söz oxudum. Əlbəttə ki, bu qadınlar aiddir. Afdalı nisə, ən fəzilətli, ən dəyərli qadınlar kimlərdir? Yəni, təcrübədən götürülüb, hədislərdən, alimlərin hikmətli sözlərindən, hikmətli insanların dediyi söz. Astaquhunna izə qalət, əlləti izə qadibət həlumət. Ən dəyərli fəzlətli qadın kimdir? Doğru danışan. Danışarkən düz danışır, sadiq. Həmçinin qəzəblərəndə mülayim olar. Qadın ki, qəzəblərəndə mülayim olmur, qəzəbini tökür. Əlbəttə ki, evladlarına da, ərinə də zərər verəcək. Və izə daxiqət təbəssəmət, gülərkən təbəssümlə gülər. Yəni, qəhqəhə ilə gülməz, təbəssüm edər. Və izə sənəət şeyən cəvvədət, bir şeyi edəndə onu gözəl edər. Deyək ki, qadın yemək bişirəndə, ərinə xidmət eləyəndə, hər hansısa bir iş, hər hansısa bir gözəl iş, istər evdə olsun, istər həyatında olsun, o işi gözəl görər, kamil şəkildə görər, yarı-yarımçıq etməz. Əlləti tuti'u zəvcəhə, ərinə itaət edən qadın, ərinin sözünə baxan qadın. Əl-əzidət fi qovmihə, izzətli, şərəfli, öz nəsli içərisində izzətlidir, şərəflidir. Vəz-zəlilət fi nəfsi, amma nəfsində isə Allah qarşısında özün acizliyini etiraf edən, qürurlanan deyil, qürurlanmır, mən belə, yox. Öz nəfsinin zəll olduğunu bilir, özünün naqis olduğunu bilir, aciz olduğunu bilir. Yəni, bu hansı 7 sifət idi? Neydi 7 sifət ki, bu sifətə sahib olanlar ən fəzilətli qadınlardır. Fəkəm sifəti minhun nəfikə əyyətü həzzəvcə. Ey qadın, ey xanım. Hansı bu sifətlərdən hansı səndə var? Çalış bu sifətlərin hamısı səndə olsun ki, həm sən xoşbəxt olarsan, həm sənin ailən xoşbəxt olsun, evladların xoşbəxt olsun, ərin xoşbəxt olsun. Həqiqətən də çox dəyərli, gözəl sifətlərdir. Və gözəl bir söz, bədələ min ən təbəxəfə ən nüqtətə səvdə ləti təsəbbəbət fi təəsətik. Sənin bədbəxtçiliyə düçar edən o həyatındakı o qara nöqtə, o qara anları axtarmaq əvəzinə, hansı ki, üzüldüyün bir hadisə, olmuş bir hadisə, sənin həyatında sənin bədbəxt olmağa səbəb olub, o qara bir nöqtə, onu hər zaman axtarmaq, qurcalamaq, yenidən yada salmaqdansa, İbhəz ənin nöqtətil mudiyyətil ləti tuhilləkə məşəkilətik. Sən deyir, o ağ, nurlu bir həyatında olmuş nöqtəni axtar ki, sənin bütün hansı ki problemlərin onunla həll olur və səni daha çox xoşbəx edir. Həqiqətən də dəyərli gözəl sözdür. Allah təala bizləri eşidib faydalanlardan eləsin. Allahım, bizi eşitmə, görmə qabiliyyətlə mükafatlandır. Bizə zülm edənlər üzərində qələbə çalmaqda bizə yardım ol və onlardan intiqamımızı al düşmənlərimizdən. Allahım, səndən itaət və ibadət altında keçilən həyat tərzi, düzgün ölüm, rüsva edici və qibiyabıcı olmayan qayıdış yeri istəyirik. Allahım, sənə həmdi, sənə var olsun. Həm bütünlüklə sənə məxsusdur, ey Rəbbimiz. Həm bütünlüklə sənə məxsusdur. Vermədiyini verə biləcək, verdiyini isə mani ola biləcək heç kəs yoxdur. Uzaqlaşdırdığını yaxınlaşdıracaq, yaxınlaşdırdığını isə uzaqlaşdıra biləcək heç bir qüvvə yoxdur. Allahım, bərəkət, rəhmət, fəzlət və ruzi qapılarını üzümüzə aç. Allahım, səndən üz çevirməyən, sabit qalan xoşbəxtlik diləyirik. Allahım, səndən kasıbçılıq günündə xoşbəxtlik, qorxu içində yaşadığımız gündə isə əminamallıq diləyirik. Allahım, verdiyini və vermədiyinin şərrindən sənə sığınırıq. Allahım, bizdə imana qarşı məhəbbət oyat və qəlblərimiz onunla zinətləndir. Həmçinin bizdə küfrə, fasikliyə və asiliyə qarşı nifrət oyat və bizi doğru yolun yolçularından eylə. Allahım, bizi müsəlman kimi öldür və müsəlman kimi dirilt. Bizi xəcalətli və divanə bir halda deyil,
Üzü ağ və ağıllı bir vəziyyətdə əməli salihlərə qovuşdur, ey Rəbbimiz. Sənə şükürlər olsun, ey Rəbbimiz. Bizi bağışla, bizə rəhm eylə, bizi doğru yola yönət, bizə can sağlığı və ruzu bəxş eylə, bizi islah eylə və ucalt, ey Rəbbimiz. Allahım, bizə yaxşıları, nimətlərini artır, əksiltmə, bizə hörmət eylə, bizi alçatma, bizə bəxş eylə, bizi məhrum etmə, bizi üstün tut, bizdən üstün tutma, bizi razı sal, bizdən razı qal, ey Rəbbimiz. Ey Rəbbimiz, bizim yaralışımızı gözəl eylədin, əxlaqımızı da gözəl eylə. Allahım, bizi sabit qədəm eylə, haqq yoluna yönənlərdən eylə bizi, ey Rəbbimiz. Allahım, bizə hikmət, elm, mərifət, müdriklik bəxş eylə. Özdə elə bir hikmət ki, o kimə bəxş edilmişsə, ona çoxlu xeyir verilmişdir. Allahım, xəstələrimizə şəfa ver, dünyasını dəyişən bacı qardaşlarımızın yerini cənnət eylə. Bütün dualarımızı qəbul etməklə sevindir bu acizləri. Amin, amin, amin.